Sosial şəbəkələrdə İsmayıllı Şoru adlı məhsulun fotosu paylaşılıb. Fotodan göründüyü kimi, məhsulun son istehlak tarixi 30 fevral 2022-ci il göstərilir. Fevral ayının 4 ildən bir, 28-29 gündən ibarət olduğu hər kəsə məlumdur. Belə xoşa gəlməz hallar insanlar arasında narazılıq yaradır. Azad İstehsalçılar Birliyinin sədri Eyyub Hüseynov sözü gedən fotoya münasibət bildirib. Eyyub Hüseynov diqqətə çatırıb ki, bu xırda məsələdir. Hər il istifadə müddətində 30 fevral yazılması barədə Azad İstehsalçılar Birliyinə şikayətlər daxil olur. Əsas problemlərdən biri İsmayıllı Şoru, Pindiri, Qaymağı, İvanovka süd məhsulları və s. ilə istehlakçıların aldadılmasıdır. Qüsurlar barəsində Qida Təhlükəsizliyi Agentliyinə, İqtisadiyyat Nazirliyinə məlumat vermişəm. Saxta malların satılma yerlərini söyləmişəm, lakin heç bir dövlət orqanı əhəmiyyət verməyib. Ölkədə istehlakçı hüquqlarının qorunması bərbat vəziyyətdədir. Beynəlxalq İstehlakçı Təşkilatın Azərbaycanda nümayəndəsiyəm. 24 il ərzində ölkəmizdə istehlakçı hüquqlarının pozulması haqqında beynəlxalq təşkilatlara normal hesabat verməmişəm. Azərbaycanı digər ölkələr arasında pisləmək istəməmişəm. Beynəlxalq təşkilatlar Azərbaycanı yaxşı bir mal istehsal edən ölkə kimi tanıyırlar. Keyfiyyət məsələsi isə sual altındadır. Eyyub Hüseynovun fikrincə, illər keçdikcə qanunlarda aparılan dəyişikliklər ancaq istehlakçıya zərər vurur. 18 may 2021-ci ildə məcburi sertifikatlaşdırılan mallar haqqında Nazirlər Kabinetinin 343 saylı qərarı ləğv olunub. Həmin qərarda təhlükəsizliyi təmin olunan malların böyük siyahısı var idi. Elektrik malları, armaturlar, betonlar, qida məhsulları, uşaq oyuncaqları daxil idi. Sahibkara deyiblər ki, kim kimi aldatmaq istəyir, aldatsın, əcəb edir. Ona görə klinikalar xəstələrlə dolur, çox uzun zəncirdir. Etiketləmə ilə heç kim məşğul deyil, nə Qida Təhlükəsizliyi Agentliyi, nə Antihisar və İstehlak Bazarının Nəzarət Xidməti, nə də Standartlaşdırma İnstitutu. Çox təəssüf ki, məsələlər ortada qalıb. Qida sənayesində istehlakçıların həyatı təhlükədədir. Görünür, beynəlxalq təşkilatı Azərbaycanı tənqid edən hesabatlarla təmin edəcəm. Qoy Azərbaycan dünya ölkələri arasında harda olduğunu hiss etsin.